Müsəlman Birliyi Hərəkatının sədri, həbsdə olan ilahiyyatçı Talib Bağırzadə adının əfv edilməsi üçün dövlət başçısına təqdim olunacaq siyahıya salınmasını istəmir. İlahiyyatçı bu məsələ ilə əlaqədar olaraq açıqlama yayıb. O bildirir ki, insan hüquqları üzrə birgə işçi qrupunun hazırladığı əfv siyasında onun da adının daxil edilməsi haqqında məlumat alıb. Amma özü bunun əleyhinədir. Talib Bağırzadə yaydığı açıqlamada etirazını belə əsaslandırıb. Bu yaxınlarda işçi qrupun əfv olunması tövsiyə etdikləri şəxslərin siyahısını hazırladıqlarını öyrəndim. Eşitdiyimə görə siyahıda mənim də adım var. Buna etiraz edirəm. Ona görə ki, əf üçün İlham Əliyevin masasının üstünə qoyulacaq siyahıda adımın olmasını istəmirəm. Mən bu müqəddəs mübarizəyə ona görə başlamadım ki, zalımın mərhəmətinə sığınım.